Fövqəladə Hallar Nazirliyi çimərlikdə təhlükəsizlik qaydalarla bağlı əhaliyə müraciət edib. Nazirlik sərinləmək üçün dənizə üst tutanların diqqətinə çatdırır ki, nəzərdə tutulmamış ərazilərdə çimmək, çimmə zonasının işarələnmiş sərhədlərindən kənara üzmək, küləkli havada dənizə girmək, çimərlikdə gecələmək, sərxoş halda çimərlikdə olmaq, suda kobud hərəkətlər eləmək, çimərlikdə balıq tutmaq və xilasetmə texnikasından başqa digər qayıq və kiçik gəmilərlə çimərliyə daxil olmaq qadağandır. Uşaqlar nəzarətsiz qalmamalı, xəbərdar edici nişan və lövhələrin göstərişlərinə, xilasedicilərin çağırış və tələblərinə sözsüz əməl edilməlidir. Qızmar günəş altında fasiləsiz dayanmaq, hava qaraldıqdan sonra suya daxil olmaq təhlükəlidir. Çimərlikdə istirahət saat 9-dan 20-yədək daha təhlükəsizdir, unutmayın. Qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng eləyin.